Axşamınız xeyir, sənin səsinə baxırsınız. Qobustan rayonunun yeni yaşayış məhsulündə yaşayan Tapdıqovlar ailəsi işıq və qaz üzünə həsrətdilər. Vətəndaş Elnur Tapdıqov bildirir ki, 2 ildir ki, bu massivdə məskunlaşıblar. Amma yaşadıqları evə nə işıq, nə də qaz çəkilib. Neft lampasından və odun peçindən istifadə edən ailə bildirir ki, qış aylarında vəziyyətləri daha da acınacaqlı olur. Bu vətəndaş rayonun tam mərkəzindədir. Gördüyünüz kimi yerli icra orqanlarının binası və digər idarələr var, strukturların binasıdır. Deməli, 2 ildir bu vətəndaş burada yaşayır, amma qaz xətləri olmağına baxmayaraq, vətəndaşın nə qazı yoxdur evində, nə işığı yoxdur. Dəfələrlə qurumlara, aidiyyəti qurumlara müraciət edib, amma heç bir şey, yəni gəlib quraşdırmayıblar. Və nənə də özü də deyir ki, 2 ildir artıq bu evdə yaşayırıq. Odun peçi, bir də lampa yandırırlar. Azərişıqdan bildirdilər ki, şəhərin yeni yaşayış massivi yaxın vaxtlarda fasiləsiz elektrik enerjisinə təmin olunacaq. Qaz İstismar İdarəsi Qobustan xidmət sahəsinə isə dedilər ki, yeni yaşayış massivi qazlaşmaya tam hazır vəziyyətə gətirilib. Qısa müddət ərzində həmin ərazidə məskunlaşan vətəndaşlar qazla təmin olunacaqlar. Qaz çəkilişi orada təmiz qutarıb. Deməli, müqavilə olmadığına görə qaz çəkilişi, qazlar qoşulmayıb evlərə. Müqaviləyə əsasən müqavilə verəcəklər, müqavilə bağlayacaqlar abonentlər. Ondan sonra qaz verilişi olacaq. Bir ay, iki ay gecdir. Ayın axırına çox güman ki, qoşulacaq. Gədəbəyin Arıqıran kəndində yaşayan Böyük Vətən Müharibəsi iştirakçısı Eyyub İskəndərov hər kəsin diqqətindən kənarda qalıb. 101 yaşlı qoca yaşadığı evin hər an başına uçacağından qorxur. Vətəndaşın yaşadığı ev 1947-ci ildə tikilib və bugünə kimi təmir olunmayıb. Bu ev tikilib 1947-ci ildə. Evi tikan adam özdə müharibə veteranıdır. 101 yaşı var, amma diqqətdən kənarda qaldı, yəni heç bir siyahıda adı yoxdur. Hər il ayrılan yardımlardan, verilən maşınlardan bir xəbərdilər də, yəni bunlara heç nə çatmayıb onlardan. Amma hər il televizorda da göstərilir, prezident özü də sərəncam verir ki, bəs böyük vətən müharibəsi əlilləri ilə veteranlar üçün evlər ayrılsın, maşınlar ayrılsın. Olduqca baxımsız vəziyyətdə olan ev yaşamaq üçün əsl təhlükə mənbəyidir. Gədəbəy rayon icra hakimiyyəti isə vətəndaşın müraciətlərinə məhəl qoymur. İcra başçısının köməkçisi Natiq Aliyev isə bildirir ki, Eyyub İskəndərov indiyədək onlara hər hansı müraciət ünvanlamayıb. Xeyr, bizə müraciət olacaq. Yəni, olsaydı elə bir şey bilərdik. Yenə də maraqlanırım, görüm elə bir müraciət daxil olur. Vətəndaş müraciət eləsin, baxaq görə ona necə köməkliyə olunabilir. Bərdədə məskunlaşan məcburi köçkün ailəsi illərdir ev növbəsindədir. Yaşlı ana gözdən əlil oğlu ilə 20 ildən çoxdur ki, uçuq sökü evdə yaşayır. Ağdamdan olan vətəndaşlar isə iddia edir ki, dəfələrlə müvafiq qurumlar onları evlə təmin etmək üçün qeydiyyat alıb. Amma iş köçürülməyə çatanda onlara gözləmək məsləhət görülüb. Milyonlar ayrılıb bu qaçqınlara, evlər tikilir məcburi köçkünlərə. Bax, o evlərdən sizə niyə vermədilər? Siyahıya almışlar, lə? Siyahıya alıblar, çoxdanlar o qonşudan gəldilər. Dedilər, siyahıya alırlar. Getdim, mən də düşdüm, bunu da ayrı yazdım. Dedim ki, ay oğlum, qoy ayrı olur. Ona bir otaq versələr də, bana da bir otaq versələr də, gəniyəm. Bir oğlun qalır, bir də sən, elə, xala? İkimiz qalmışıq, qalanı nə bilim, hələsi bir tərəfdə. Başa düşdüm. Burada ölməliyəm. Bərdə rayon icra hakimiyyətinə isə bildirdilər ki, rayonda məskunlaşan məcburi köçkünlər mərhələli şəkildə evlə təmin edilirlər. Artıq növbəti evlərin tikintisi üçün ərazi də ayrılıb. Sənin qabağını alıbdır, ömrüm günüm, nə bilim, köməkliyə elə. Köməkliyə elə, sən çatsa pillər, arvadına çatsa pillər, nə köməkliyə eləyərsiniz? Qaçqın qorunan siyahı verilir, o siyahı əsasında köçürülür. Əvvəlcə məktəblərimizdə olanlar köçürüldü, sonra səhiyyə ocaqlarında olanlarımız köçürüldü, mədəniyyət obyektlərində, hansılar ki, dövlət obyektləri idi. Orada olanlar köçürüldü, indi də məsələn şəhid ailələridir, müharibə əhliləridir, bunlar nəzərə alınacaq.
yol qırağılar köçürüldü, nə bilim, dizdəmidə yaşayanlar, meşədə yaşayanlar. Bunlar köçürüldü qabığa sağlanmaq. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə. Eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.